müəllimlərin işə qəbulu ilə bağlı olan bir prosesdir, hansı ki şərti olaraq 3 mərhələyə bölmək olar bunun, deməli daimiləşmə mərhələsi, sistemdə müvəqqəti əsaslarla fəaliyyət göstərən müəllimlərin yer dəyişmə, mövcud olan deməli sistemdə fəaliyyət göstərən müəllimlərin hər hansı bir səbəblərdən iş yerlərinin dəyişməsi prosesi və nəhayət işə qəbul mərkəzləşmiş formada deməli yeni sistemə müraciət edən insanların işə qəbulu prosesi və onu qeyd edə bilərəm ki, birinci proseslə bağlı, daimiləşmə prosesi ilə bağlı olaraq deməli burada yalnız bir müsahibə mərhələsi var və həmkarlar tərəfindən bu məsələnin texniki tərəfləri həll olunur və düşünürəm ki, yəni ki, yaxın zamanlarda bunun onlayn rejimində həyata keçirilməsi təşkil ediləcək. Ona görə burada hər hansı bir ciddi problemləri biz gözləmirik. Yer dəyişmə prosesinin artıq uzun illər ərzində onun da onlayn formada deməli müraciət və sənədlərin baxılması formasında olması nəzərə alaraq hesab edirik ki, bu proses də adi qaydada iyun ayı ərzində həyata keçiriləcək. Normalda qrafik uyğun olaraq işə qəbul prosesi də iyul ayında həyata keçirilir və hal-hazır ki, bizim belə demək olarsa cədvəlimizə uyğun olaraq biz həmin müddətlərdə də yenə də vəziyyətin inkişafından asılı olaraq ancaq təbii ki, yeni reallıqlar nəzərə alınmaqla, yeni normalar, sıxlıq normaları və s. təbii ki, hamısı nəzərə alınmaqla o istiqamətdə də işlərimizə hazırlaşırıq və düşünürük ki, yay aylarında da bu prosesi normal formada həyata keçirmək mümkün olacaq.